Hər vaxtınız xeyir olsun sevgili tamaşaçılar. Bu da biz söz verdiyimiz kimi sizləri yeni mövsümdə, yeni məkandan salamlayırıq. Ulu Şeyx Nizaminin yurdu qədim Gəncədən kəpəzimizin ab havasından Tanrının salamlarını göndəririk. Könlü gözəl, ruhu gözəl olan, içində, könlündə, ürəyində kin-kudurət olmayan bütün Tanrı bəndələrinə və biz o sizlərin könül qapılarını duyğulu könüllərlə döyməyə gəldik. İsimim titrər nəfəsinin yanında. O nəğməmiz ötər quşlar dilində. Dönsən mənə bir mövsümün birində, gir könlümə, könlüm qapsın çalmadan. Səni sevdim, düçar oldum min dərdə, sənsiz könlüm qərar etməz heç yerdə. Bir gün axşam, gün batmadan gəl gir də, gir könlümə, könlüm qapsın çalmadan. Gir könlümə, könlüm qapsın çalmadan. Çalınan, döyülən hər qapı açılsaydı, ümidin, səbrin, sevginin dərəcəsi bilinərdim ki, bütün qapılar açmaq olar, bütün qapılardan keçmək olar. Fəqət Tanrının yeganə qapısı könül qapısıdır ki, o qapını hər məqam, hər dəmdə açmaq olmaz. Könül Tanrının nəzərgahıdırsa və Tanrının bütün sirləri ərşin altında, açarları şairlərin dilindəsə, deməli, o duyğulu könülləri ancaq və ancaq Tanrının hikmətini, qüdrətini ürəyində, könlündə yaşadanlar aça bilərlər. Odur ki, biz elə sözündə, nəfəsində, ruhunda Tanrı hikməti, Tanrı qüdrəti olan bir şairimizi dəvət etmək istəyirəm. Sizlərlə ilk görüşümüzə 80-ci illərin ədəbi mühitində öz ruhu, öz nəfəsi ilə yeni rəng çalarları gətirən, şeirdə, poeziyada öz palitrasını qurub yaradan qədim təhlə elinin, Qarayazı Borçalı mahalının qədim tarixini, mədəniyyətini öz şeirlərində, öz yaradıcılığında daşıyan və o mədəniyyətdən, o tarixdən qaynaqlanan könül dostumuz, şair Nurafiz bizim ilk verilişin qonağıdır. Salamlayırıq şairimizi. Xoş gəlmişsiniz. Salamlayırıq. Xoş gördük. Siz bizim ilk verilişimizin qonağısınız. Uğurlu olsun. İlk verilişimiz bu ruhumuzun paytaxtı Gəncədə. İlk verilişinizin mənim üçün də debütdür ki, televizorda ilk çıxışımda görünür, taliyə yazılmır, yaşanır. Yaşamalıydım bunu. Təbrik edirəm. Sizin ilk çıxışınız və bizim Kəfəz televiziyasında ilk verilişimiz. Sayalı olsun. Sizə də salamlarımızı bir daha göndəririk və xoş gəlmişsiniz deyirik. Buyurun, əyləşin istədiyiniz yerdə və ikinci bir qonağımız, musiqili qonağımız isə elimizin, obamızın daim səbirsizliklə yolunu gözlədiyi bizim peşəkar bir xanəndəmiz, səsi ilə, nəfəsi ilə şənliklərimizdə, toyda, düyündə, məclislərimizin yaraşdığı xalq ulduzu 5-in qalibi, finalçısı Xəlil Qaraçöp bizimlədir bugün. Alqış deyirik Xəlilə, xoş gəlmişsiniz, xoş gördüyünüzü də. Başımdan
qıfadan torpağı ışıqlansın dayım bir şamı tək. Sən hər yanə Nazənin gözəllərdir Nazənin gözəllərdir Baxır sən hər yanə Bəs indi bu torpaq Cənnət deyil, aya nədir, hocam Vahidəyəm, sevgilim məndən xəyanət görməzsən Vahidəyəm, sevgiliyim, məndən xəyanət görməzsən, şairəm. Çox sağ ol, Ayxə Əlil, təşəkkür eləyirik və elə bilirəm ki, bax, buyurun, əyləşin, bu musiqi bizim artıq gözəl bir ovqata köhlədi ki, biz verilişimizə ayaq verək, başlayaq. Bəli, şairimizdən başlayaq, söz adamı ilə söz oynatmaq çox çətindir deyirlər. Allahın bəndəsi, öncə sizlərə Allahın salamını göndərək. Nə var, nə yox, salamlarınız olsun. Yaxşı olasınız, şükürlər olsun ki, bugün mən dəvət eləyibsiniz, mənim üçün də bir xoş gündür. Təsadüf deməzdim, hər şey zərurətdəndir. Əlbəttə, belə ilk bir duyğulu könüllə verilişin ilə Allaha varmaqdan bağlı bir şeydən açmaq istərdim. Şairinki sözdür. Əlbəttə, sizdən də şeir istəyirik. Ah, doçan durna da, leydə yoxan varıb git, nə sazda, nə zurna da, leydə yoxan varıb git, siməm sınıq kimiyəm, dərdə qınaq kimiyəm, Yerdə qonaq kimiyəm, göydə yoxan varıb git. Batdım yanaq şehində, itdim faiz mehində, Bir gözəli nehində, meydə yoxan varıb git. Orada durma tənk nəfəs, ömür gedər boş əbəs, Ay qapımı döyən kəs, öydə yoxan varıb git.
Təşəkkür edirik bu şeir üçün. Biz elə həm sizin könül dünyanızın qapısını döyməyə gəldik, həm bütün bizi izləyən sevgili tamaşaçıların könül dünyasının, duyğulu könüllərin qapısını döyməyə gəldik və bugün bizim bu ilk verilişimizdir. Mən bir daha təkrar edirəm ki, yeni mövsümdə yeni məkandan Məhz Qəfəs televiziyasından duyğulu könüllər olaraq bütün duyğulu könülləri salamlayırıq və şairimizi də Xəlil Qaraçöpə də xoş gəlmişsiniz deyirik bir daha və bizim elimizdə, obamızda belə söz adamlarını və belə nəğməli qonaqları böyük sevgi ilə qarşılanmağa bizim içimizdə çox böyük qüdrət var və sizdən gözəl musiqilər, gözəl şeirlər almaq diləyindən şair Nur Hafizə ünvanlanaq. Şair Nur Hafiz nədən danışır, hardan danışır? Bir ayağı gedib dərdə çıxır mütləq. Nədən bu qədər yüklüdür şair Nur Hafiz? Ancaq belə simağınızda elə görünmür və sizin bu qədər dərd yükünü çəkdiyiniz heç sizinlə danışıqda da hiss olunmur. Yükünüz deyəsən çox ağırdır, həqiqətən. Xarakterdən gələndir. Dəyərli ədəbiyyatşünasımız Rüstəm Kamal demiş, ifadə tərzim dərddəndir. Dərddən yazmamış, sadəcə dərddən istifadə kimi, ifadə kimi. Görünür Allahın verdiyi, Allahın diktəsi olanlara fikrimi çatmaq üçün olanımızla. Bəs sizin, mən eşitmişəm ki, eldən obadan deyirlər ki, Nur Hafiz dərdə qurşanıb. Deyirlər Nur Hafiz dərdə qurşanıb. Adamlar nəyə qurşanar görərik, Nur Hafiz dərdə qurşanır. Biz kətdə böyümüş, rəhmətli anam dedi ki, ay bala, sinif yoldaşım Rusiyadan gəlib, deyirlər arağa qurşanıb. Bu söz məni tutdu, Bakıya qaydanda yol boyu o şiir yazdım ki, Nur Hafiz də dərdə qurşanıb, ay yetimdir, neyiniyək ki? Onda yazmışdım o şiiri, o məmnuniyyətdən oxuyardım o şiiri. Deyirlər Nur Hafiz dərdə qurşanıb, mən dərdi çəkəndə adam oluram. Bir sözə can verib, can alınca mən hər gün söz üstündə edəm oluram. Gör neçə gecəmin qatili mənəm, qanı gözlərimin içində qalır. Ahımı biçirəm dodaqlarımla, yenə mənim boyda biçimdə qalır. Səsim də köhnəlib umudum kimi, cırıq söküyünü sözlə tikirəm. Gülşüm dad vermir, könlüm soluğu, daha özüm boyda dərdəm fikirəm. Dərddən gələn də, dərddir də, yazırıq da çəxan. Mən elə bilirəm ki, dərdin özünün bir gözəl ovqatı var və dərdi çəkməyənlər, o dərdi yaşamayanlar, o şeir də yaranmaz təbii ki. Nur Hafiz niyə şeir yazır? Bax, çatın sualdı, onu çətin ki, cavab verə biləm. Amma kiçik bir haşiyə çıxmaq istərdim. Birinci kursda oxuyanda ilk şiirim çıxdı Bakıya zəng elədək, rayon qazetində Qarayazıda iki şiirim çıxıb, iki şiir. Geri gələndə rəhmətli anam görüşdü, dedi, abala, anam ölsün, yazılarım çıxıb qazeti gizləmişəm. Mən də dedim, anam mənim üçün sevindiyindən. Gördüm, arvadın gözündə qəribə bir ifadə var, bir heyrət var, üz cizgilər başqa bir şeydə görümdədir. Dedim, niyə, dedi, abala, eldən ayıbdır, bilərlər ayıb olar. Dedim, niyə, dedi, Səmət Fonundan mı köçürsən, ay yetim. Onda içimdə nəsə qırıldı. İlk dəfə mən onda utandım anamla ki, doğrudan anam elə bilirdi ki, mən Səmət Fonundan köçürmüşəm. Yəqin, onun üçün gizləyib ki, heç kim bilməsin. Sonralar yazılarım çıxdı, sən hər dəfə özünü beni yerdir rəhmətlik ki, mən sənin ilk şiirində qəlbini qırdım. Niyə yazdığımı deyə bilmərəm valla. Əgər insan ki, daşdan utanır, ağacdan utanır, meyvəndir, nədir? Belə adam şiir yazdığını bilə bilməz. Allahın diktəsidir, nə vəhd verir, biz də yazarıq. Niyə yazdığımı? Nur Hafiz şeiri yazanda biraz da bəzi sirrlərinizi açaq. Mən bildiyim sirrlərdən yəni. Təbii ki, sizin bütün sirrləriniz Tanrının özünə əyandır. Mən gördüklərimi də bilərəm. Siz adətən şeiri yazanda qələmdən, stoldan, yazı masasından istifadə edirsiniz. Nur Hafiz şeiri harda yazır? Allah haqqımda da yazırlar ki, yazı stolu olmayan şair. Çünki işim mənim başqa sahədə işlədiyimə görə, texniki sahədə işlədiyimə görə bütün günü yollardayam. O vaxt məhdudiyyətinə görə bu vərdişdir. İlahinin verdiyi görünür bir. Bəlkə də qismətdir ki, yaxşı ki, mənə verib o imkanı ki, mən bədahətən yaza bilirəm. Yollarda, rolda, telefonun, diktofonla yazı stolum yoxdur. İmkanlarım evdə olduğuna baxmayaraq, yazı stolunda yaza bilmirəm. Yollarda o cür yazıram. Nur Hafizə şeirlər adətən
göydən yolda harda məkan başına gedər, çatar. Məqamında bilirsən. Məqamında. İlk məqamında götürəndə daha gözəl olur o şiir. Ağırlı oldu, sevinçli oldu, fərqi yoxdur. Sonradan o bütün bu şiirin texnikasını, hər şeyini bildiyimizə görə, yazı stolunda mexanizmi bildiyimizə görə çox oyun oynamaq olar. Amma o ilk anında gələn yazılar təbii ki, fərqindən az sonra daha daha şirin olur. Mən tamaşaçılara açıqlama verim ki, sevgili tamaşaçılar, xeyli müddətdir ki, bilirsiniz, mən efirlərdə belə yaradıcı insanlarla ünsiyyətdəyəm. Etiraf edim ki, bütün gördüyüm və danışdırdığım şairlərin içində bəlkə də olanları da var. Ancaq Nur Hafiz birinci şairdir ki, şeiri bədahətən yazır, bədahətən deyir və bədahətən də insanlara cavab vermək qüdrəti çox güclüdür. Ancaq mən verilişə gələrkən dedim, görəsən, bu söz adamından mən sözü necə oynadacam? Düzü ki, öz-özümə dedim, Allah deyəsən, mənim də üzümə baxıb. Bunun da çəkinəcəyi var. Kameranı və mikrofonu görəndə hər şey yadından çıxır. Dedim ki, deyəsən, mənim üçün də bir əzənə rahat olacaq. O baxımdan, mən bilirəm ki, danışmağa o qədər də üzü yola deyilsən, ancaq məqam düşdükcə bizə gözəl şeylərini xahiş edirəm çatdırasan və biz sonra xəlli musiqilərinə davam edək. Məsələn, hansı şeir gələr bu ovqatda davam edək? İstərdim elə bu ovqata, onun bir məhəbbətdən bağlı çox azdır, bəlkə şeirimin bir 5% olmaz. Ömründə məhəbbətlə bağlı şeir yazmayan Nur Hafiz məhəbbətdən şeir deyir. Qəmin dili şirindir. Çox buraxma yaxına, ürək gərək daş ola, dözə sənin ahına. Daha məzun olamam, gülüm səndən ötəri, yaş da o yaş deyil ki, ölüm səndən ötəri. Yenə qapım döyüldü, sükut çıxdı qarşıma, xəyalən sizə getdim, çıx qapıda qarşıla. Və veriliş içində bütün tamaşaçıların və bizlərin özünün çox sevdiyi bir məqam olur. O da reklam fasiləsidir. Kiçicik bir reklam fasiləsindən sonra biz yenə sizlərləyik. Xəli, bu şeir ovqatından sonra bir sizə də ünvanlayaq, deyək ki, xoş gəlmişsiniz və bizim Türkiyə televiziyasında Xoş Ovqat proqramının sonuncu verilişlərinin qonağı da siz oldunuz və Kəfəz televiziyasında Duyğulu Könüllər verilişimizi də açan və ilk ayağı sayalı, uğurlu olan qonaqlarımızdan biri Xəlil Qaraçöp oldu. Çox sağ olun, deyək çox sağ olun ki, xoş gəldiniz. Sağ olun, çox sağ olun. Bax, bu gözəl verilişiniz uğurlu olsun, xeyirli olsun, duyğulu könüllər. Əlbəttə ki, Azərbaycanımızın yəni ki, elə insanların bəlkə də 90% duyğulu insanlardır, incəsənətli qanan insanlardır, sülhü sevən insanlardır, təbiəti sevən, çəməni, çiçəyi sevən insanlardır. Yəni ki, ona görə də bu, mən inanıram ki, bu veriliş çox gözəl olacaq, çox gözəl davamı olacaq inşallah. Həm də mən də elə bədəyək adam deyiləm yəni. Görək, ayağınızın uğuru və sayəsində sınıyarıq. Yəni ki, o verilişinizin də, keçən verilişinizin də yəni sonluğunu qoyduq deyə gördünüz mü? Bax, mən də ilk verilişə yenə yenidə açdıq. Və mən bu verilişə çağırdığınıza görə çox minnətdaram və millətimizi, xalqımızı salamlayıram ki, yəni bizi sevə-sevə baxırlar, izləyirlər. Madəm ki, Hafiz müəllim sevgidən başladı, amma insan əlbəttə ki, hər yaşda da sevə bilər. Demək ki, Hafiz müəllim bu yaşda sevgidən yazırsa, deməli, bunda bir iş var. Elə bir şey. Mən də ki, elə çox da qocalmamışam. Mən də sevə bilərəm, mən də sevirəm. Yəni ki, ona görə mən də istəyirəm ki, bir gözəl bizim böyük ustalarımızdan biri. Sevgisiz könül yox, insan yox, təbii ki. Bir sevgidən. Sevgidən. Növbət musiqimiz Xəlil Qaraçöpdən Sevgi notlarında. Thank you.
Sənin üçün yoxam daha. Sənin üçün yoxam daha. Xatırla sözlə məni. Quruca aham daha içində gizlə məni. Ürəyimdə yerin boş. Gül bitirməz çöldə qış. Ağıdır yavaş-yavaş. Oxşa, əzizlə məni. Dərdimi dəstək yaz, get. Düşübdür qəstək yaz, get. Qəbrimin üstə yaz, get. Gələcəm, gözləməm. Gələcəm, gözləməm. Gözləməm. Dərdə düşüb can ağlayıb. Dərdə düşüb can ağlayır, sən ətdikcə yan ağlayır. Gecə gündüz qan ağlayır, qəlbim elə yuxalıb durur. Qəlbim elə yuxalıb durur.
əlimin havasından əlimin havasından meh əsmir telin üstə niskilim sözə dönüb titriyir dilim üstə baxışım quş olsaydı gündə min yol uçardı bu yolun uzaqlığı xatirəyə açardı bu yol məndə tükənib mən bu bəxti getmişəm əllərimin ahını cibimdə dəfn etmişəm əllərimin ahını cibimdə dəfn etmişəm cibimdə dəfn etmişəm Sücayətəm yaram dərin Kelma gözlerin kadar
Təşəkkürlər, çox sağ ol Xəlil. Nəyə bəndik? Doğrudan elə bəndik və bir şirin dilə bəndik. Nədən? Çünki duyğulu könülləri ancaq-ancaq. Nəğməli dodaqlar, nəğməli könüllər o dünyanın qarşısını aça bilərlər. Və sənin bu gözəl mahnılar müşahidə edən bu ansamblı təqdim eləyək tamaşaçılarımıza. Qarabağ ansamblı İqbal Xəlilovun rəhbərliyi ilə bizim bu gözəl səhər proqramımızı musiqi bəzəyini, düzəyini verir. Hər birinizə təşəkkür eləyirik və çox sağ olun deyirik. Yerlərinizə sağlıq. Və yenə şairimizə belə Xəlil Qaraçöpə ünvanlanaq. Hər ikiniz qədim qayın Borçalı elindəsiniz və biz verilişlərdə də bu adətən mənim bir seçimimdir. Həmişə ruh baxımından, könül baxımından eyni İnsanları mən qoşalaşdırıram ki, sözləri, musiqisi, ruhu, ahəngi bir-birindən tutsun. Hər ikiniz Borçalı mahalınasınız. Qədim tarixə malik, mədəniyyətə malik Təhlə elinin söz yükünü daşıyırsınız. Nurafiz Təhlə elinin də özünün nə qədər yəni yaradıcı insanlar olub. Bir ağır el də ağır oymaqdır. Orada o söz yükünü daşımaq da elə bir... mənə elə gəlir bir ağır yükdür, şərəfli yükdür. Ümumilikdə belə deyək, Nurafisi kəndə aparan yollar, xatirələr və qədim qayım Borçalı ellər. Təbii ki, qədim qayım o Borçalı ellərin də təhlilləri ağır ellərdən biridir. O ilk orada sizin sadaşlı, Aşıq Əmrah, Kamandar, Ədalət kimlər gəlib getmir? Rəhmətli Aşıq Kamandarın bir sözü var idi, həmişə deyərdi. İlk çıxışımı Təhlərə xeyir dualandan sonra hiss elədim ki, mən getdim. Doğrudan da ağır ildi, o ildə söz demək biraz da doğrudan ağırdı. Sözün həm şiir mənasında, həm söz vermək mənasında orada hər sözün öz çəkisi, öz yeri olan bir ildi. Mən də elə bir ildə fəxrim ki, elə bir ildə doğulmuşam. Doğumu, atanı, ananı, vətəni seçmirlər. Mənim taliyyəmə yazılan olub ki, mən orada doğulmalıydım. Baxmayaraq, ömrümün 17 ilini orada yaşasam da 39 ilini Bakıda yaşayıram. Amma təəssüf ki, mən şəhər ola bilmədim. Mən daxilən, ruhən, elə o danışığımda, ləhcəmdə, oturuşum, duruşum dəyişə bilmədim. Bir yazı demək istədim elə ondan bağlı ki, 40 ildə şəhər olanmadım. Deyir, bəxtəfər başıma, ana, oğlun yaman fərli çıxıb, Dərtlə qumar oynayırmış, əli çox düşərli çıxıb. Bu qəm çoxdan əkiləndi, çəkən varsa çəkiləndi. Bir əkmişdim, ikiləndi, yaman bar bəhərli çıxıb. Bu yol yoldur, bu bənd deyil, baxışlarım rübənd deyil. Ürək elə heykənd deyil, ayağım şəhərli çıxıb. Təbii ki, mən ayağım şəhərli oldu, özüm şəhərli ola bilmədim. O kəndə bağlılıq gönlük içdən. Ruhdan gələn bağlılıq, Allahın verdiyi qismətdən qaçmaq olmaz. Heç təəssüflənmirəm də ki, nə yaxşı ki, mən elə kəndə bağlı ola bildim. Bu yazıları bugünə qədər yaza bildim. O iç halallığını saxlaya bildim, təbii ki. Hərdən kəndə qayıdırsınız, kəndə dönürsünüz. Tez-tez gedirəm kəndə, tez-tez gedirəm. Və hansı xatirələr çözələnir kəndə qayıdanda? Gedəndə qapıları açıq görürsünüz, darvazaları açıq görürsünüz. İnsanları o qatda, o əhvar ya deyil də, o bada o canlanmanı görürsünüzmü? Təbii ki. Yoxsa bağlı qalıb da? İllər uzunu olan o illərin tək bir bizim kənddə yox. Bu ümumi, bəlkə də ümumi bəşəri bir problemdir bu qalaballaşma ilə bağlı. Kətlərin boşalması problemi, mərkəzləşmə, şəhərə qaçmalar var. Gedirsən kəndən bəlkə o toy düyün, o çoxluq yoxdur. İkilin söhbətidir. Yenə kəndə getmişdim maşınla, qapımız bağlı. Fikirləşdim ki, haçarı kimdən soruşum? Çox ağırlı bir yaşantıdır. Gəlirsən, evinizin haçarını kimdənsə soruşmaq istəyə bilərsən. Bir yarım saat durdum yolda, maşının təkər yolları diləncəli kimi uzanıb. İçimdən bir misra getdi. Deyir, hər evdə bir sükut bəy, üzalıdır qolları. Daha adam dilənir kəndimizin yolları. İlahi, o boyda kənd, 10 minlik kənd, yollar adam dilənir. Onda qapımıza baxdım, hasar soruşa bilmədim, adladım. Onda bir şiir yazdım. Şəhərdən gəlmişəm, qapımız bağlı. Ay qonşu, de bizim hasar sizdəmi? Anam sağ ol, soydu gileylə nərdi, günü daşa dönmüş, niyə gözləmir? Hər ev bir ağastı suyu kəsilib, ömrü oğuf gedəni ehtiyac dərdi. Günə çıxan yoxdur, ağzı günədir, çoxalıb evlərin ehtiyac dərdi.
boş qalan evlərin ışığı yetim, qaranlıq üşənir divardan, daşdan, iç səsi kəsilib həyat bacanın, sükudu dağılmır daha o başdan. Evlər öz içinə sıxılıb qalıb, ay qonşu səsinə hay verən yoxdur, meyvələr ağaçda qız qarifdi, yetimə yesirə pay verən yoxdur. Çox ağır dərddir, qapıda meyvə tökülüb payız vaxtı, Bakıdan gedəndə dedilər ki, meyvə gətirərsən. Baxdım həyəti ot basıb, qulluq eləməyə, bu qədər meyvə gətirib. Baxdım nar ağacımız başını tikib aşağı qızarıb. Mənə elə gəldi ki, ağac mənim yerimə utanır. Xəcalətimdən mən meyvə dərmədim. İlk dəfə ağaclardan utandım, meyvə dərməmiş o apıdan çıxdım. Onda bu şeiri yazdım. İndi insanlar ağacdan, daşdan da utanır. Yəni, qulluq eləmirsən, bu qədər meyvə verir. Bu kətlərin ümumi problemidir. Deyir, bağlı qapı, qalan qapılar, gözlərimin türməsi. Ay Allah, neyinəyim ki, sükut mənə hürməsin. Hər qapıda iç səs yerinə bir sükut hürür adamın üzünə. Bağlı qalan qapılar, göz türməsi. Kəndimizin ümumi problemlərdir, ümumi kətlərin problemlərdir. Hamısı Qazanstanından, Rusiya, Bakıya, hər yerə dağılıb Türkiyəyə. Hansı xatirələr çözələnir sizin üçün orada? Kimlər xatırlayırsınız oraya gedəndə? Nədən kövrəlirsiniz? Təbii ki, uşaqlıq, atalanalı günlər. İnsan üçün o qədər deyən danışmaqdan qutarmaq olmaz. O toylar, aşıq toylar, ədalətin, aşıq əmrahın, Hüseyin Saraçdan gələrdi o toylar. O yoxdur, təbii ki, o yoxdur. 39 ildə bəlkə də 2 dəfə toya getmişim. Çox-çox üzr istəyirəm. Bir dəfə öz toyumda, bir dəfə də dedim, heç olsa bir dəfə toya çağırır. Nə qədər yasa getmək olar. Tamojunda keçəndə Gürcü tərəfdə tanıyır, bilir ki, alverə getmirəm, iş adam yox. Hər dəfə soruşur, yenə yasa. Bir dəfə toya getmişəm, bir dəfə də kitabımın 2008-də təqdim eləməsində heç nə yoxlamayıb, buraxdılar ki, şükür. Bir dəfə heç olmasa sən yasa getmirsən. Yəni, toy da yoxdur, hamısı Moskvada, kənddə də toylar çox az olur. Barmaq saydı ildə bir-iki toy, onu da tanımırlar, çağırmırlar. Böyük də, dağırlı da. Təhlə elinin bu ağır söz yükünü daşımaq Nurhafiz üçün çətin deyilmi? Yəni, belə bir şeiriniz də gördüm, yol gəlmişəm sözə dək, sonrası mənlik deyil. Yəni, bu sözə qədər gəldiyiniz yolun necə aça bildiniz? Təbii ki, sözə mən gələn sözə qədər yola orada böyük şair Təhləli Noruz var ki, xası ki, bu ürfan şairidir, klassik şairimizdir. Ondan sonra orada gəlir Əsəd Məmmədli var. Çox düzdür, imzası tanısa da böyük şairdir. Allah verdi, Təhləli var 80-ci illərdə ədəbiyyatda öz sözündən, səsindən gəlmiş. Çox Mamacoğlu var. Təbii ki, hərə öz içini, öz iç dünyasını yazır. Şiir belədir ki, bir şiir var yazmaq, bir də var quraşdırmaq. Allahın diktəsindən bu şiir elədir, şiir dünyası elədir ki, Allahdan sənin aralığında bəlkə də evdə, anana, ailənə açmadığın sirlər var ki, o məqam var, o anda, o məqamda Allahın diktəsindən gönül onu yazırsan, o Allahın o niməti, o qismətini sənə veribsə, onu yaza bilirsən ki, nə xoşalığına. Mən bunu Nurhafizdə çox şahidə olmuşam. Yəni, hərdən telefon zənginlə belə yol gedərkən bir də görürəm, bədahətən şeir gəldi və dedi. Və bir gündə mənə dedi ki, sənə bir-iki şeir oxuyacam. Dedi, birini oxudu, dedim, birini də oxudu. Dedim, yox, bununla doymadım, birini də oxudu. İndi həmin şeirləri sizdən istəyəcəm. Xəlil Qaraçöpdən azcana bir bəzi məqamlara toxunaq, açıqlamaqlar. Xəlil, siz adətən gedib toy tapmırsınız, deyirsiniz ki, İraq bizdən deyək ki, belə, yəni, toya bir-kici dəfə gecələn. Yox, təbii, o kəndə getməyən hər dəfə toyda da. Həmişəlik Borçalıda toydadır, maşallah. Nə vaxt zəhv vururuq, Xəlil Borçalı illərində toydadır. Sizdə fərqli olaraq Xəlil o yurda, o elə acaq toylara. O yurda getməyiniz, toy bayramdır da elə. Mən elə gəlir ki, yəni bu da bir xoş, sevindirici bir haldır, söhbət yox. Ancaq bu şairlər, söz adamları, yəni söz deyir, insanlara söz deyir. O sözü həzm eləmək ağır olur. Ağır olduğuna görə də, yəni Hafiz müəllimin sözləri daha ola bilsin, mənim səsimdən, avazımdan daha dəyərlidir. Yəni onu həzm eləməyə, insanlar o qədər də başını incitmək istəmir. Ona görə Hafiz müəllimi gec-gec çağırırlar. Mənim səsim... Yəni ki, oxumağımı toyda, belə şənliklərdə hasad hənzimi olur. Ona görə də mənə tez-tez çağırırlar. Yox, daim yerimizdə, babamızda belə şənliklər toyduyu musiqi sədaları gəlsin. Bir balaca müşahiyyətlə Nurhafizin, yəni Nurhafiz
Ümumiyyətcə, bu adın mənası bu nədir, necə açıqlayarsan? Nur, nurdur, Hafiz nədir? Bax, bunu nətər düzüb qoşublar bunu belə? Xardan gəlib, kimdən gəlib? Bu da Tanrıdan gəlib. Bu da Tanrıdan gələndir. İlk kitabına da hamışıqdan keçir, təsadüfən alındı. Gönül Tanrının verdiyi bir qismətimizə yazılan bir işıqdır nəsə. Bir o işığı daşıyır, yolumuza nur salıb. Hər kəs öz adının arxasında elə bir ki, gizlənir və öz adının xarakterini. Mən ilə gəlir ki, üzr istəyirəm. Yəni, ərənlər, yəni, Quran hafız deyiblər, yəni, yaddaşı çox güclü olana hafız deyiblər. Nur hafız, bütün nurlar hafız müəllimin hafızəsində yerləşdiyinə görə, yəni, bütün Allahın nurları şeylər deyilərdir, Xəlil. Yolçuluğumda görmüşəm buna şeirlər necə gəlir, haradan gəlir. Bir söz dedin, Nur Hafizdə şeirə dönür odur. Bir cümlə deyilsən, şeirə dönür. Söz adamı. İndi deyəcək, məni çox sıxışdırma. Biz sizdən şeir, yeni şeirlər istəyirik. Hansı ki, Meydan dərgisində belə çıxmışdı. Yeni şeirlərimiz gəlsin Nur Hafizdə. 55 yaşımla bağlı bu sürpriz eləmişdilər. Tiflisdə Meydan qazeti çıxır. Bir dəyərli söz adamımız. Gürcistan Yazarlar Bölməsinin sədri Rafiq Ümmət, çox dəyərli qardaşımız 55 yaşıma sürpriz eləmişdi. Gözəl şairimiz Rafiq Ümməti də salamlayaq bu verilişimizdən, buyurun. Bir təzə şeirdə kitabda olmayan. Yoxluğuna sığmıram, təkliyin boyda çoxam, yoxluğun boyda təkəm. Yoxluğuna sığmıram, yoxda gərək ev tikəm. Qeybdən bir səs gəlir, əlimdən dad çəkir, güleyimin üzünə güman salavat çəkir. Vaxtı qoyacam küncə, canım divar olacaq. Mən özümə gəlincə, vaxt sözdə var olacaq. Çöl boyda sənsizliyin, yenə yada düşübdü ömürdən şənanlarım. Dünənə pəncərə imiş şirin həyəcanlarım. Bir anlıq kövrəltidə bir ömrün yükü varmış. Xatirənin dili ilə nələr danışarmış. Hər yerdə səni andım, gəzdim, gözü könlü tox. Çöl boyda sənsizliyin, əl boyda qapısı yox. Sükutun qapısını necə aça bilirsinizmi? Təbii. Sükutun qapısını bir Allah aça bilər. Sükut çox böyük. Sükutda hər şey var. Sükutun dilinin lal olmağı var. Sükut danışanda İlahi sükutun, onun qarşısında dayanmaq var, sükutda hər şey var, oradan sükutda bir dünya var. Sükutdan bağlıraq xeyli obrazlar, yazılar var. Bir yazı oxumaq istəyirdim, çoxdan zəng vuran yoxdur. Çoxdan zəng vuran yoxdur. İndi hər şey satılır. Təkcə dərdqəm müftədir, məni əsir götürüb, tənhalığım keyfdədir. Quşlara zəng edəcəm, mənə qanat göndərsin, daşlara zəng edəcəm, dözüm yunat göndərsin. Çoxdan zəng vuran yoxdur, sükut məni dəng edib. Bəlkə elə bu şeirlə Allah mənə zəng edib. Çoxmu olur sizə elə zənglər Tanrıdan? Hamısı Tanrının zəngləridir, qurban oldum. Tanrı böyükdür, kərəmi də böyükdür. Ona görə sizdə belə gözəl şeylər yaradır. Təbii, Allahın verdiyi hamısı onların zəngləridir. İlahi göndərişdədir, görünür ki, qismətimə yazılıb. Hansı şeirə çöndür. Təşəkkür edirik, çox sağ olun. Və yeni şeirlərinizi bizə nizamlayıb çatdırarsınız. Xəlil, bilirəm, musiqiyə hazırlaşdı. Xəlil, yeni, bax, bu yaxın məqamlarda verdiyin, verəcəyin konsert nədir, diskin nədir, albumun nədir? Mən sən bu şəkillərdə gördüm də, haradasa bir möhtəşəm bir konsert vermişsən, o hara olur? Bir gözəl konsert oldu bizim. Yəni, Qara Çöp günü deyə bir gün bəlləmişik. Hər yay, yaylaqda Gürcistanın elə bir ki, Ziyarət Təpəsi deyə bir yer, Keçəlqora yaylağında. Hafiz müəllim bilir, Ziyarət Təpəsi, hansı ki, Osmanlının dövründə orada babalarımız cümə namazı qılarılmışlar. Yəni, elə bir ki, ora bir müqəddəs yerə çevrilib. Böyük bir dağdır, qayalı, sıldırımlı bir qayalı. Onun dağın ətəyində buzlu bulaq var. O, bütün yayda da onun altında, suyun altında buz var, Şeyh Hanım. O buz ərmir. O buz eləcə də durur, yəni, dəhşət bir möcə, Allahın yəni, bir lütfudur. Orada bütün, bəlkə də bizim qara çöpün, təhlənin, qara yazının, ümumiyyətcə borçalının bəlkə də yarı faizi yaylaqda olurlar. Həm təsərrüfatla məşğul, yəni ki, dövlətlə də, yəni var dövlətlə, həm də ki, istirahətə gedən
ta Baquryandan belə o Baquryan dağları var. O elə bir ki Türkiyənin Çənlibel dağları var ki, oradan bir 30-40 kilometr bəli Gürcüstan tərəfdə. Gözəl bir dağ. Orada konsert verdik. Olardı bir bəlkə də bir 3000-4000 məsələ təxminən olardı. Sağ olsun dostlar, müğənni dostlarım. Getdik burdan, bəlkə bir 10 nəfər müğənni getdik. Həm gəzdik, həm istirahət elədik. Həm də gözəl konsert. Həm də konsert verdik. Və bu yaxınlardan bir 2 ay olar ki, bir albomum çıxdı. Normal bir albom, yəni ki, həm elə bil ki, musiqiyə qulaq asmaq istəyən, yəni ki, dinləmək üçün də, yəni toy üçün də, ritmik şeylər də var. İndi yavaş-yavaş, indi də ki, çalışırıq, həm sənətimizin üstündə çalışırıq yavaş-yavaş. Ustadlarımızdan dərs alırıq, sağ olsunlar. Həm də konservatoriyada təhsil alırsınız, Arif Babayevdən təhsil alırsınız. Bəli, həm gözəl muğamımızın dərinliklərinə, sirlərinə yiyələnirsiniz. Yox, o mümkündür, mən kiməm ki, o bir böyük ustadlarımız deyir ki, biz bunu öyrənirik. Yəni ki, onlar öyrənirik deyirsə, məsəl üçün Arif Babayev müəllimi sağ olsun, öyrənirik deyirsə, Əlim Qasımovlar öyrənirik deyirsə, mən öyrənirəm, öyrənilən yerin hələ qafısına yaxınlaşıram. Yəni ki, çalışırıq. Çalışıram ki, o qədər də naşı deməsinlər, o qədər də xam deməsinlər, o qədər də bəyənmədim deməsinlər. Çünki bu həm şöhrət gətirir insana, həm qazanc gətirir. Yəni, qazancın da halalı haramı var, şöhrətin də halalı haramı var. Yəni, insanlar, minlərlə, milyonlarla insanlar bizi sevirsə, onun bir bu halal sevgi, haram sevgi var da. Yəni, onu Allah bizdən uzaq eləsin. Mən, yəni, belə qeybətə keçmək istəmirəm, əslahə, o bizim mövzumuz da deyir, yəni, bizim ümumiyyətcə xüsusiyyətimiz da deyir, amma məsələn, istər müğənni olsun, istər şair olsun, o Hüseyin Arifin olmalıdır o şeir ki, xalqsız xalq şairləri. Biləm, onu mən gözüm sataşı bir gün oxumuşam. Yəni ki, mən xalqsız xalq artisti də olmaq istəmirəm. Yəni ki, əməksiz əməkdar artisti də olmaq istəmirəm. Amma buna layiq görüldüyüm, yəni Məqamları görürlərəmsə, əməyim olar, hər kəsə deyər ki, bunun əməyi var, bu sənətdə əməyi var, bu belə olsun. Bunu xalq sevir, bu belə olsun. Yəni, ona çalışıram yəni. Tarı o sevgiləri, xalqın sevgisini əlinizdən almasın. Və gördüyünüz, eşitdiyiniz, bildiyiniz, öyrəndiklərinizdən gəlsin bu məqam, nə gəlir görək. Dağlar dalaş
bilir aşığın pənah nədir. O canalan ne bilir aşığın pənah nədir. Ona bu, ona bu hüsnü verən qüdrət ilah nədir. Sefasın özgə görür, mən belaların çəkirəyəm. Sefasın özgə görür, mən belaların çəkirəm. Mənim bu qanə dönən kəlmin günahı nədir bay? Ne bilir aşığın fenahı nedir? O can olan ne bilir aşığın fenahı nedir? Ona bu hüsnü veren kudret ilahı nedir? Sefasın özgə görür, mən belaların çəkirəm. Hey sefasın özgə görür, mən belaların çəkirəm. Mənim bu qana dönən dönən kölümün günahı nədir, nədir? Ne avar çəkirdi səhlər gəmi, qarışqa yüküydü dağların qəmi. Tapıb ayağına sərdim kölgəmi, saxlaya bilmədim düz bənövşəni. Lalələr yanaqda od oynadırdı, səhlər dudaqda dad oynadırdı. Arlar çəməndə at oynadırdı, piyada gəzirdik biz bənövşəni. Burada heyrətimin canı şüşədə, ah çəkdim bu tilsim sındı meşədə. Kez gəldim, qarıdı qız bənövşədə, mən dərə bilmədim qız bənövşəni. Hey bu qara gözlülərin olmayınca məcnuni. Bu qara gözlülərin olmayınca məcnuni cahanda. Olmayınca məcnuni cahanda kim biləcək, cahanda kim biləcək eşki bərgahı nədir? Gecə gündür gecə gündüz
çəkirəm ah nalə küyündə. Bir soruşmayır ki bu qədər bir fəqrin ah nədir? Tarımda vahidə gər qurbanın məlahəti var. Tarında vahidə gər qurbanın məlahəti var. Qulağa az birindi görək. Ay qulaq az birindi görək. Olsun var oğlum, bağ da bildi, bağban da bildi ki reklamların vaxtıdır. Rəfs bəy, şeir kitabınızın adı Sözün Dörd Havası. Sözün Dörd Havası. Bunu da özünüz seçməmisiniz kitabın adı? Yox. Nədir ki bu Sözün Dörd Havası? Sözün dört havası aslında neçə sözün neçə havası olur ki? Neçə rəngi olur ki? Sözü gətirir, nətəri olur ki? Kim hardan baxır, hardan dadır o sözü, yəqin oradan da. Amma bu sözün adınla bağlı, deyim, kitabın tərtibatından bağlı. O ingilislərin bir sözü var. Deyir, geyiminə görə qəbul edirlər, ağılına görə yola salırlar. Kitab da belədir. Kitab tərtibatı özü bir böyük mədəniyyətdir. Hələm adam kitab tərtibatını da bacarmır. Azərbaycanın, bəlkə də deyirəm, Türk dünyasının mübaliğəsi deyirəm ki, böyük bir yazısı Nəriman Əbdülrəhmanın. İnanıram ki, Azərbaycanda heç kim buna
qarşıma əks nəsə deyə bilməz. Yəni bu haqqı qazanmış bir yazarımızdır. Zəhmət keçdiyindən, xeyirxahlığından. O kitabın tərtibatını da, ad seçimdə bütün məsuliyyətini verdim qırağa durdum bir müəllif kimi. Yəni onun zövqünə, onun səviyyəsinə bələd olduğumuz ad seçimində o eləyib, bölgünü də 4 bölgüdür kitabda, 4 fərqli kitab kimi. Birinci adi, 11-i Heca Şəkində hamının yazdığı, birinci gəraylılardır, bayat üstündə gələn gəraylılar, impervizələr görünür, Allahın verdiyidir. O hissədir, ikinci adi Heca əvəzində, üçüncü dialekt təhlə deyimində bizim, gözümdə yollanmasın, bizdə deyir, aqara günlü, yığvalın at çapsa da. Yəni bu deyim üstündə yazılan bir başqa bir hava şeyir. Şeirin dörd havası, dörd havası doğrudan da, axırınızda sərbəst şeyir. Yəni hər bölümə ayrılıqda, oxuyan adam bilək bu adamın döyük. Yəni havaların dəyişməsi var orada. Oradan gəlir sözün o tərtibatında, ad seçimdə hamısını dəyərli qardaşımız, böyük yazımız Nərmin adı. O dört havanı hansı havalardı? Onlar necə qoyub adlar, necə qoymuşdur? Birinci gəraylılar dində oxuduğum şeirlərdir. İkinci ayda 11 Heca Şəkində olandı. Yox, yox, adları var idi burada mənim. Hə, adlar birinci dərdini qalın elə. Bəli. Dərdinizi qalın eləyə bildinizmi? Yoxsa dərdim, üşüdür sizi? Yox, dərd qoymaz üşüməyə, dərdin qalın elə. Elə birdən o şiiri oxumaq istədim, elə açıldı, elə başlara yazılan şiirdir. Həsrət oyaq qalalı, xatirələr mürgülü, sən mənim günahımı yıxma yollara gülüm. Umudun yorulmasın yolumu gözləməkdən, boş kiliydən savayı nə qalar quru ərkdən. Sözə nə var ürəyin, çox ağırdı peşəsi, dərdin qalın elə, ürəyin üşüməsin. Təbii ki, ürəkdəki dərdi Allahdan başqa heç kim götürə bilməz. Ürək üşümək üçün biraz da qalın eləmək. Birinci başlıq oradan gəlir. İkincisi ömür sıxıntısıdır. Üçüncü dərdin yedəyində. Bu cür 4 bölümə bölünür kitablar. Elə hamısı ancaq belə baxıram ki, 4-cü nədir? Ömrün gözləməz alın. O da sərbəst yazılardır. Yəni Nur Hafizin şeirləri ilə bil ki, Bayatıdır, Layladır. Özü də əksəriyyəti 3 bənddir və 7-lik 8-likdir. Elə bil ki, haradasa bir analarımızın, nənələrimizin laylasından hopub gəlib elə bil. Sizin şeirləriniz oradan ruhlanıb, oradan qida alıb gəlib. Bəlkə də elə özünüz demiş, elə Tanrının pıçıltılarıdır sizə. Ana laylasından, bayatılarımızdan gəlib. Dəyəri müğənnimiz, dəyəri qardaşımız. Xəlil Köstdən bağlı, bizim uşaqlığımızdan bağlı xatirələrimiz keçir. Ziyarət dağından bağlı orada keçirdilər konserti dedi. Doğrudan doğranın bir qəribəliyini deyim ki, ilahinin verdiyi görünür nemətdir. O dağa yarım günə 3-4 saada çıxmaq olar. Yəni at maşı mümkündür, qayalıqdır. Dağın lap zirvəsində bir dənə ləpir daşdır. Sanki mişardan kəsilib lezviyinə. Üstündə də bir o nal basılıb, sanki bina ilahidən. Heç kim onun sirrini bilmir. Ora at çıxmaq, o daşı çıxartmaq mümkünsüzdür. Yəni bizim vertolyotun olmayan vaxtlarında dədə-babalarımız 100 illər bundan öncə gedib, bu yaddaşlarda yaşayandır ki, bu, o vaxtdan var. Yəni bu ilahi bir sirrdir. Başqa bir sirr. Dağın ətəyi... Və ora ziyarətə qalxırlar. Ziyarət dağı deyirlər. Qalxa bilirlər mi? Qalxırlar, piyada çıxırlar. Ya, bizdə deyirlər, yax çıxırlar. Hə, yax çıxa bilirsiniz. Bir də dağın ətəyində bütün qayalıqdır, böyük qayalardır. Qayanın içində bir dənə bulaqdır. Bulağın bütün yayı divi dairəsi buz olar. Heç kim bir sinəsinə döyən oğul bir nəfəsə bir stəkan içmək mümkün olmaz. Mən də o dağlarda böyümüşəm. Ola bilər ondan irəli gəlir, ya da ki, təbiətə vurğun bir adamım mən. Bir qızılın içində yemək yiyim, qızılın içində çay içim, qızıldan restoranların içində maləcət eləmir. Ancaq təbiət. Xəlil o təbiətin qoyuna, o dağların qoyuna çıxanda nə üzüm-üzüm eləyir? Valla elə, yaqın ki, elə bizim şairlərdən, gözəl şairlərimizdən. Hansı hava gəlir? Çox güman ki, aşıq sayalı havalar gəlir elə, hə? Bəli. Yeah.
Təşəkkür, çox sağ olun. Tam varım ya. Nur Hafiz, görən saat neçədir? Görən saat neçədir? Desələr nə fayda? Milyon ildir dəyişmir bu daş mizam, bu qayda. Qışdır, yazdır, yapayız. Heç nə gəlmir eynimə. Vaxtı vaxtla ölçürəm, mən saatı neynirəm. Sən keyfimi soruşma, soruş dərdin necədir? Təzə dərd qoy qarşıma, deyim saat neçədir? Təzə dərd qoy qarşıma, deyim saat neçədir vaxt? Bakıdan gəlir, deyirəm kimdən gəlirsən? Deyir dərdim mən. Deyirəm dərdin necədir? Dərdində nə var da yox, necədir? Hər şey onundur da. bütün Nur Hafiz dərdindir. Bəs bu Nur Hafiz hərdən bir anasına da müraciətən şeirlər yazır. Şeirlərinizin çoxsunu deyəsən elə ananıza ünvanlayırsınız. Var, ananın bağlı yazılar çoxdur çünki. Çox istəyirdim ananı. Deyirsiniz ki, ana oğlun baş aldadır. Kimin başını aldadır siz belə? Öz şeir yazanda bir dəvə dedi ki, ay bala, başını aldatma, bununla bir şey çıxmaz. Özünə peşə deyirmiş, deyirəm, yazma belə şeyləri. Çünki adətən adamın öz ailəsi yaxın oxucusu olmur həmişə. Bəli. O vaxt o söz yadımda qalmışdı. Bir gün də gec getmişdim. Xeyli vaxt idi kəndə getməmişdim. Bacım zəng elədi, dedim gələcəm. Neynisən dedim, deyən başını qatır orada, başını alladır. Onu da bir yazı yazmışdım. Onu oxuyaram məmnuniyyətlə. Oğlum baş aldadır ana. Varım yoxdur. Yoxum budur. Çox ağır var, gərək budum. Mənim varlanma umudum, yaman xoşaldadır ana. İnciməsin xalam, bibim, pul ha deyil, verəm təbim, əllərimdən küsüf cibim, qalıb boşaldadır ana. Haçan çatdım 50 yaşa, gələn təkdir qaçan qoşa, əlim çatmır uçan quşa, məni daşaldadır ana. Yaxasını ələ verib, sonrasını gölə verib, illərini yelə verib, oğlum başaldadır ana. Oğlum baş anladın ana. Bugün irfan işığı, yəni ümman işığı, iman işığı poeziyamızda, ədəbiyyatımızda həm az-az işlənir, həm də daha çox gərəklidir. Və belə irfanlıq da belə deyirlər ki, insafdandır və belə də deyirlər ki, insaf da dinin yarısıdır. Əgər insaf dinin yarısıdırsa, deməli, irfanlıq da, iman da, insaf da bugün poeziyamızın elə fövqündə durur. Və sizdə bu irfanlıqdan, yəni yan keçənlərdən deyilsiniz, bu irfanlığın içindən keçənlərdənsiniz. Təbii ki, bu həyatda da, həyatdə inmələr, qalxmalar olur. Bəzən görürsən ki, bizdə meyillik yarandı Avropaya, meyillik evdə, yaşam tərzində, həyat, hər şeydə birbaş elə şeylərə qasım oldu. Bu, özümüzdən uzaqlaşma oldu. Amma yavaş-yavaş görürsən, millilik, hər yerdə millilik, özümüzə qayıtma var. Avropanın da bəlkə bir nömrəli problemlərindən biridir ki, bizi özümüzdən uzaqlaşdırsın. Çünki biz ruha bağlı milləti, biz türklər ruhumuza bağlıyıq, bizi ruhdan ayırmaq mümkündür. İrfanlıq da odur, özümüzə qayıtdırsan, özümüzə döndüksən, o, fövqə qalxa bilir, Allaha yaxınlaşmaqdır, Allahın yaxınlaşa bilir. O məqamda nə qədər özümüzə qayıda bilsək, özümüzü dərk eləsək, təbii ki, biraz Allahın o dərgahına yaxınlaşırıq. Allahın o rəhmi böyüyür bizə qarşı, o bağlı qapılarından biz açır ki, baxaq nəsə götürə bilər. Yox, biz özümüzdən uzaqlaşdırsan, biz Allahın verdiyi o mənəvi dəyərlərin, haz ki, bu dünyada qalan o sözdür, mənəvi dəyərlərdir. Heç bir maddiyyət bu dünyada qalmır, əbədi deyil. Amma söz əbədidir, söz yaşarıdır. Ona görə özümüzə qayıtdırsan, o irfanlıq da o qapılar üzümüzə açılır. Haradan qaynaqlanır Nur Hafizin ruhumda? Bu irfanlıq haradan gəlir bunun? Yerin yaddaşından gəlmədi deyənmərəm, vallaha nə deyim. İlə sual versin, burası çətindir. Saxta cavab verməkdən sələ sən mi deyim ki, bilənmərəm. Görünür, içdən gələn bir şeydir haradansa. Bəlkə eldən obadan da qaynaqlanır. Yəni, sizdən öncə gələn... Şair Noruz böyük irfan şair olub, çox böyük irfan şair olub, Təhləli Noruz. Hansı kəmandar oxuyardı yazılarını. 15-ci əsrdə yaşamış xəstə Qasımın Azərbaycan yazıçılar divanında o vaxt.
rəhmətli Osman Sərvərligil dəvət eləyib, aşıq kamandardan bir yerdə gediblər, aşıq kamandarın xatirələrində var. Xəstə Qasımın 15-ci əsr yazmış bir qıflı bəndin açıb. İrfandı, yəni o oxumamış bu Quranı bilib, o yazı poza bilib, vergil adam olub da ilə İrfan. Nur Hafiz vergil adamdır. Yüksək fiillər olur. Bəs sizə hardan gəlir bu şeirə? Bu da tanrının bir lütfüdür. Hafiz müəllim özü təvəzzükar eləməni, yəni ki, əlbəttə o Allahın vergisidir. Şairlik, o bir söz var, indi Hafiz müəllim çox gözəl bilir. Yəni şair deyir, yetişmir, doğulur. Yəni onu Allah belə yaradır. Bu məqamda qısa bir reklam fasiləsi, sükut fasiləsi yaradır.
Çox sağ ol Xəlil. Əsla incitmədiniz bizi. Yağrığınıza sağlıq, ruhumuza bir qida gəldi. Nurafi sözünü necə hiss eləyir bu dəm? Çox rahat. Dərdinizlə baş-başasız, yoxsa bizdən? Dərd yoxdur, belə duyğulu yerdə, hasdətdən danışmaq olar. Belə yerdə. Kəlinizin o duyğu tellərini, sarısimlə toxuna bildiyim. Təbii ki, təbii. Biz də toxuna bilməsək, Xəlilin oxumaqları bilirəm ki. Bugün Gəncə ruhumuzun paytaxtı, bura gəlmə, ilk verilişin, ilk qonağı olmaq bunun özü elə böyük. Bizə bir şərəfdir. Böyük şərəfdir, nə danışırsınız? Tək olsun, ayağımız düşərli olsun ki, bir de buradan keçəndə Gürcüstanı üst tutub qıraqdan keçmək, Gəncənin içindən keçmək haqqını qazandırsın bu veriliş bizə. İnşallah, inşallah. Təşəkkür eləyirik. Bir de dönəcəyim yönümüz bizə. Təbii ki, mən tez-tez keçirəm buradan Gürcüstanı. O keçən məqamı biləcəyik, bilməyəcəyik, onu bilməyəcəyik. İrfan şehrimiz gəlir də Nurafizdən. Kimdir məni soruşan? Yenə təkəm, tənhayam, sükutla dərdləşirəm, dərd əlində açaram, hər ağrıya düşürəm. Yenə fikrim yol yorul, bu dörd divar, həyanım, eh, qonaq da gələn yox, qulluğunda dayanım. Yenə qapım döyüldü, narahatam bu axşam, Allah ağzında qanı kimdir məni soruşan? Utanır. Günahımız göycə, dərbənd, yurt qoxuyur hər yan bənd-bənd. Bakının keyfi göyə bənd, adam Təbrizdən utanır. Qara gün etdi yağa, zəlil qoyduq sola-sağa. Üz qoymadı utanmağa, daha söz bizdən utanır. Yaşamaq dediyin busa, daş inadım çətin susa, dərdə nə qan uddurubsa, dərd Nurafizdən utanır. Mən elə gəlir ki, dərd elə özünün Nurafizin sinəsində daha rahat hiss eləyir. Çünki dərdə bu qədər şeirlər, qımqımlar yazan şairdən dərd elə biləm ki, nə siz dərddən, nə dərd sizdən utanar. Nurafiz, ən çox mütəaliyyə elədiyin, sevdiyin şair kimdir, ruhun şairi, sizin ruhunuzun doğma olan şair? Mütləq mənədə kimisə deyilmərəm, fərqi yox, heç tanınmamış bir şair olsun, bir yaxşı bir şiiri tutdu, o mənim üçün uzun müddət mənəvi qid olur. Ona görə mütləq mənə rad çəkmək istəməzdim. Yaxşı şairlərimiz çoxdur, dəyərli şairlərimiz çoxdur indi, cavanlarında isə. Ona görə rad çəkmək istəməzdim heç. Sizdə olurmu ki, yəni, bax, bu ruh baxımından doğmalıqda, yaxınlıqda ki, bu şeirləri kimsə də yazır? Ən axır vaxtlar o da gec gəldi. Siz yazırsınız onu şeirləri? Məmməd Dəmir Çolun, mən istəyirəm ki, ruhumuz yaxınlıq var. Hərdən onun şeirlərini atdığımıza qoyaram ki, bu mənim şeirimdir. Yəni, elə bir yaxınlıq var, ruh, hava yaxınlığı var, ruh yaxınlığı var. Bu irfanlıq, irfan ruhu hansı şairlərdə var? Bunu o dəfə başqa bir şairdən də eşitdim ki, dedi ruhum, İbrahim İlyaslı idi. Yox, təbii İbrahim İlyaslı'nda, onunla da bir ruhumuz yaxındır. Yəni, deyim, çox istəmirəm, at çəkəm ki, biraz kimisə demərəm, biraz günaha bataram, olmaz. Ona görə imkan daxında at çəkməsəm yaşadım. Nurafi sözünü şair deyirmi? Allah, şiir yazıram, baba deməyin, mən 50 yaşda da vətəlmişəm sənətən şair deyə bilirəm özünə. İlk kitabım 50 yaşda çıxıq. Bu kitab çıxmaq, ya bu, yəqin ki, bir əsas, bir önəm bir şeydir. Yəni, heç kitab çıxmaya da bilər, şiir dildən dilə, könüldən könülə də adliyyət edir. Əgər sevdiyim şairlər, bugün imzası seçilən, təsdiqlənən, ədəbi mühitdə hörmət qazanan adamlar məni qəbul edilirsə, yəqin ki, haradasa o müəyyən mənə ruh haqqı qazanmışam. Nurafizi necə qəbul eləyirlər ədəb mühitdə? Qeyr-adi bir şair eləm. O mühitdən biraz uzaqam, biraz uzaqam. Nə deyim, onu siz bilərsiniz. Sözdə yeni palitralarını yaradan bir şairimizdir. Yəni, hər kəsdən fərqli bir şairdir Nurafiz. Və bugün də bizim duyğulu könüllərin qonağı oldu. Bugünkü bu ilk verilişimizdən, ilk proqramımızdan hansı ovqatla ayrılarsınız? Hansı ürək sözlərinizdən ayrılarsınız? İnşallah, çıxandan sonra biləcəm ki, hansı ovqat o qədər yüklənmişəm, yaxşı mənədə o qədər köklənmişəm ki, gərək o haviyyə çıxandan sonra haviyyə mən düşünə biləm, oxuyam, oynayam ki, biləm o havanın təsirini sonra. Təbii ki, çox müsbət enerji, çox müsbət auralı bir veriliş oldu, çox xoş oldu inanam. Gözləmirdim ki, məsələn, mən axıratan dözüb çıxış elə bilə. Yəni, siz o qədər çəkilişdən və bilirəm, reklamdan qaçan bir adamsınız. Ancaq mən hələ sizin demək istədiyiniz çox şeyləri almamışam. O şeyləri də sizdən alacaqım. Xəli, bu eldə obada özünüzü necə hiss eləyirsiniz bu bölgədə, bu regionda?
Deməli, mənim elə bir ki, ulu babam Qazaxdan gedibdir. Ana süd tərəfim Türkiyədən gəlib, Vandan gəlib. Kök tərəfim Qazaxdan gedib. Yəni deməli mənim ruhum əlbəttə, yəni bu bax burada Qara Çöpdən sonra, Borçalıdan sonra burada mənim elə bir ki, doğulduğum yerdir. Təbii ki, vətən vətəndir. Yəni vətən böyük Türk dünyası mənim vətənimdir yəni. Hə. Amma doğulduq yer insanın başqadır. Elə bilirəm ki, bax bu bölgə var mı? Bax elə bir Gəncəbasar bölgəsindən ta Borçalı, Qarayazı, Qaxet deyirlər də bizdə Qara Çöp olan bölgə. Buralar elə bil ki, mənim illada doğulub böyüdüyüm yerdir. Həm ulu babam yəni bu bölgədəndir. Ona görə həm də külə elə buralarda böyük başa çatmış. Ona görə mən özümü rahat hesab edirəm. Əl-əl xüsus da sağ olsun başda sizi kimi dostlar olmaqla bizim musiqiçi dostlarımız var. Müğənni dostlarımız və efirdən, çəkilişdən qaçandayım Xəlil Qaraçöp də nəhayət efirlərə bir az yana yön aldı, istiqamət aldı və dəvətimizi qəbul elədi. Doğru, elə sizin özünüz də ruhəni Nurhafiz bəyə yaxın adamsınız. Doğrudur. Mən yəni biraz yəni ailə işləri, belə deyim, belə deyəndə Arif müəllim də çox gülür. Deyirəm ki, müəllim külfətim çoxdur. Amma seyrək, yəni aramdan çıxıram efirə, amma görürəm ki, düzgün eləmirəm. Amma siz, yəni elə bir balaca qaqaşınız kimi, nə zaman burdan keçən kimi qolumdan tutun, yallah. Yəni ona görə sizi elə evdə gözləyən olsun, bizi gözləyən, bizi izləyən bütün tamaşaçılarımıza qısaca bir reklam fasiləsini deyək və yenə biz sizlərlə davam edəcəyik. Bax, beləcə bu qısa reklam fasiləsindən sonra biz yenə sizlərlə, tamaşaçılarla olan bax bu ilk Duyğulu Könüllərin ilk efir səfərini deyək, ilk görüşünü deyək, ilk verişini deyək. Biz başa çatdırmaq istəyirik. Nə dərəcədə, nə səbqidə o könül dünyanıza daxil ola bildi, kimlərin könlünün o duyğularına, o sarı simlə toxuna bildi deyə bilmərəm. Hər halda bizim efir vaxtımızda qaldığından verilişin sonu olaraq, yəni ürəyinizdən keçən ürək sözlərinizi alaq, şeirinizi alaq və bu tamaşaçılarla biz də bugünlük olaraq biz ayrılan bu efir vaxtında xudafizləşək bir gözəl musiqi ilə inşallah ayrılarıq. Hə, buyurun Uras bəy. Təbii ki, verilişin sonu çatdığını söyləyən bir minnətdarlıq ismi çatdırmaq istərdim bütün kollektivə, əziyyət çəkənlərə, Kəpəz studiyasına. Öz minnətdarımı bildirərdim ki, bugün bizim bu ağırlı yükümüzü səhətdə ömürdən bu qədər vaxt aydılar bizə. Halallığını istərdim. Biz də Tanrıdan xeyir duasını, bizdən də bir səbəb olmanı istərdik ki, bu çox düşərli, uğurlu sayılı olsun bu veriliş. Təşəkkür edirik və bilirəm ki, sonda demək istədiyiniz şeirləriniz var və sizi sevənlər bilirəm sizdən gözəl şeirlər gözləyirdilər. Bu külək hardan əsir? Günüm gülüşən ardı, hər anım nardan əsir? Dörd yanım lay divardı, bu külək hardan əsir? İtirdiyim bir ömür, qazancım xoş nağıllar, məni yaman aldatdı bu əli boş nağıllar. Nə yaz yazdı, nə qış-qış. Payız əli boş getdi, dönüb adam olmamış dərd məni məndən etdi. Səndən deyər giləyim ana təbiyyət. Səndən deyər giləyim ana təbiyyət. Zavallı baxşama barıya gəlmi. Thank you.
müstəhillərimiz, bax bu gözəl ovqatla sizlərdən ayrılırıq. Deyirlər ki, bir qapıya bir dəfə gedə bilərsən, ikincidə getməyə utanarsan. Ancaq Rəbbin elə qapıları var ki, o qapılara hər zaman üz tuta bilərsiniz və əli boş qayıtmazsınız. Bütün Tanrının açdığı qapılar üzümüzə xeyirliklə açılsın, səhərləriniz uğurlu olsun. Bu da bizim duyğulu könüllərdən ilk olaraq sizlərə ərmağan etdiyimiz könül payımız. Allah amanında görüşərik inşallah. Bəxtim yazılmadım, mərhəmət eylə. Qırdılar, səbrim döndü zəncirə, kilitlənmiş qapıyam, sözüm açıq pəncərə. Çöldən açıq görünür, içdən bağlı qapılar, fələk də açanmasa, bir gün açan qapılar. Həsrətini